Son illər yağıntılar çox düşsə, çaylarda sel suları çoxalsa da, Xəzərdə suyun səviyyəsi azalmaqda davam edir. Mütəxəssislər bunun səbəblərini bir sıra amillərlə əsaslandırırlar. Ətraflı növbəti video materialda. Artıq 22 ildir Xəzər dənizində suyun səviyyəsi hər il 7 sm azalır. Suyun səviyyəsi bu müddət ərzində 1,5 metr aşağı düşüb. Xəzərdə baş verən səviyyə tərəddüdləri Xəzər dənizinin su toplayıcı hövzəsində yağan yağıntılar və bu yağıntılardan əmələ gələn çay axımları və bir də Xəzər dənizi sahəsindən su akvatoriyasında olan buxarlanmadan aslıdır. Azərbaycanda hal-hazırda yağıntıların çox yağması bu Xəzər dənizinin səviyyəsinə o qədər də təsir etmir. Xəzər dənizində suyun səviyyəsinin azalması hövzənin sahil ərazilərində, xüsusən dənizin dayaz yerlərində problemlər yaradır. Bu vəziyyət balıqçıların da işini çətinə salıb. Ötən illərlə müqayisədə balığın az olması isə dənizin şoranlaşması ilə əlaqələndirilir. 80-ci ildən sonra su çoxaldı. Bu binövrələr hamısı hərbçilərin evləri olub. 90-cı ildən bu yana su azalıb. Bu azalmaydan da sonra dənizin şoranlığı çoxalıb. İndi bilmirəm, bu şoranlıqdandır, nədəndir, balıqlar çəkilib burada, yoxdurlar. Araşdırmalara əsasən sel sularının gəlişi ilə suyun səviyyəsi arasında heç bir uyğunluq yoxdur. Sel sularının dənizə daha çox töküldüyü illərdə suyun səviyyəsi azalıb, az tökülən illərdə isə əksinə çoxalıb. Xəzər dənizində suyun səviyyəsində baş verən dəyişikliklər tektonik plitələrin hərəkəti səbəbindən baş verir. Xəzərdə seismik hadisələr çox güclüdür. Burada seismik proseslər 9-11 ballıq sistemə düşür. Lakin bunların Xəzər dənizinin səviyyəsinin tərəddüd edilməsində doğrudan da əsaslı rol oynaması heç bir təsdiqini tapmayıb. Geoloji quruluşu, Xəzər dənizinin mövcud geoloji tarixi də burada müəyyən rol oynayır. Dünya alimləri 1996-cı ildən 2015-ci ilə qədər hər il Xəzər dənizində suyun səviyyəsinin azalmasını əsas tutaraq Xəzərin quruyacağı qənaətinə gəliblər. Proqnozlara görə istiləşmənin mövcud tempi indiki kimi qalarsa 75 ildən sonra Xəzər quruya bilər. Mütəxəssislərin fikrincə suyun səviyyəsinin aşağı düşməsi qurun sularının səviyyəsinin də aşağı düşməsinə səbəb olacaq. Bu da sahil boyu ərazilərin səhralaşmasına gətirib çıxara bilər. Pərvanə Əliyeva, Könül Həsənova, Eldəniz Qurbanov, Vüsal Yaqubov, Lənkəran.